Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Nurani Sevinç Musayeva ilk dəfə həyat yoldaşı ilə fotolarını yayımlayıb. Axşam Nöqtəz xəbər verir ki, makyajsız şəkillər çəkdirən ifaçı bunları yazıb. Əri deyir ki, makyaj etmək qoymur, çünki mən səni sadə, təbii olanda sevmişəm. Qeyd edək ki, Əli və Sevinç cütlüyünün toyu ötən ilin oktyabrında olub.